Əuuzu billahi minəşşeytanir rəcim. Bismillahir rahmanir rahim. Sənin Rəbbim mələklərə mən yer üzündə bir canişin bərqərar edəcəyəm dedikdə onlar biz səni həm də sənə ilə təriflədiyimiz "Sənə müqəddəs tutduğumuz halda, sən orada fəsad törədib qan salacaq bir kəs mi yerləşdirəcəksən?" söylədilər. O dedi: "Şipasiz ki, mən sizin bilmədiklərinizi bilirəm." Allah Adəmə bütün şeylərin adlarını öyrətdi. Sonra onları mələklərə göstərib dedi: "Doğru danışanlarsınızsa, bunların adlarını mənə deyin." Onlar dedilər: "Sən pak və müqəddəssən. Sənin bizə öyrətdiklərindən başqa bizdə heç bir bilik yoxdur. Həqiqətən sən bilənsə müdriksən. Allah dedi: "Ey Adem, bunların adlarını onlara bildir." O bunların adlarını onlara bildirdikdə Allah dedi: "Mən sizə demədim ki, göylərdə və yerdə olan qeybi aşkara çıxartdığınızı və gizli saxladığınızı bilirəm." Bir zaman biz mələklərə Adəmə səcdə edin dedikdə İblisdən başqa hamısı səcdə etdi. O imtina edib təkəbbür göstərdi və kafir oldu. Kim Allah'a onun mələklərinə və elçilərinə Cəbrayıla və Mikayilə düşməndirsə, şübhəsiz ki Allah da o kəfirlərə düşməndir. Peyğəmbər öz Rəbbindən ona nazil edilənə iman gətirdi. Möminlər də iman gətirdilər. Hamısı Allah'a, onun mələklərinə, kitablarına və elçilərinə iman gətirdilər. Onlar dedilər: Biz onun elçiləri arasında fərq qoymuruq. Onlar dedilər: "Eşitdik və itaat etdik. Ey Rəbbimiz, səndən bağışlanma diləyirik. Dönüş də yalnız sənədir." Mələklər özlərinə zülm edənlərin canlarını alarkən onlara: "Siz nə hal deyiz?" deyəcəklər. Olar. Biz yer üzündə zəyif insanlar idik deyəcəklər. Mələklər də onlara: "Məğer Allahın torpağı o qədər geniş deyildi mi ki, siz orada hicrət edeydiniz?" deyəcəklər. Onların sığınacaqları yer cəhənnəmdir. Ora nə pis dönüş yeridir. Allah dedi: Mən sənə əmr etdikdə sənə səcdə etməyə nə mane oldu? İblis dedi: Mən ondan daha üstünəm. Çünki sən məni oddan, onu isə palçıqdan yaratmısan. Kaş sən kəfirləri mələklər onların canını alarkən görəydin. Mələklər onların üzünə və yanlarına vura-vura deyirdilər: tadın yandırıcı odun əzabını. Əməli salih ataları, zövcələri və övladları ilə birlikdə daxil olacaqları ədəm bağları hazırlanmışdır. Mələklər bütün qapılardan onların yanına daxil olub deyəcəklər. Biz mələkləri ancaq haqqı bərqərar etmək üçün endiririk. O zaman kafirlərə müəllət verilməz. Allah öz hökmü ilə qullarından istədiyi kimsəyə mələkləri vəhylə göndərib buyurur: Qullarımı qorxudub xəbərdar edin ki, məndən başqa ibadətə layiq olan məbud yoxdur. Məndən qorxun. Dey ki: Mənə belə vəhy olunur ki, sizin məbudunuz tək olan ilahdır. Siz Müslman olmayacaqsınızmı? Allah mələklərdən də elçilər seçir, insanlardan da. Həqiqətən Allah eşidəndir, görəndir. Məhs mələkləri görəcəkləri gün günahkarlara heç bir müjdə olmayacaqdır. Mələklər deyəcəklər. Cənnətə girməyiniz qadağandır. Qadağan Həmin gün göy buludla parçalanacaq və mələklər yerə endiriləcəkdir. Bəki sizə müvəkkil olan ölüm mələyi canınızı alacaq, sonra da Rəbbinizə qaytarılacaqsınız. Sizi zülmətlərdən nura çıxartmaq üçün sizə rəhmdən odur. Onun mələkləri də sizin üçün bağışlanma diləyəllər. Allah möminlərə qarşı rəhimlidir. Doğrudan da Allah və onun mələkləri peyğəmbərə xeyirdua verirlər. Ey iman gətirənlər, siz də ona xeyirdua verib, kamil ədəb ərkanla salamlayın. O gün Allah onların hamısını toplayacaq, sonra da mələklərə buyuracaq: Bular sizə mi ibadət edirdilər? Göyləri və yeri yaradan, mələkləri 2, 3 və 4 qanadlı elçilər edən Allah'a həmd olsun. O, xalq etdiklərindən istədiyini artırır. Həqiqatan Allah hər şeyə qadirdir. Yoxsa biz mələkləri dişi yaratmışıq və onlar da buna şahid olublar. Bir zaman sənin Rəbbin mələklərə belə demişdi: Mən palçıqdan bir insan yaradacağam. İblis dedi: Mən ondan daha xeyirliyəm. Çünki sən məni oddan, onu isə palçıqdan yaratdın. Sən mələklərin ərşi əhatə edərək Rəbbinə həmdilə təriflər dediklərini görəcəksən. Onların arasında ədalətlə hökm veriləcək və aləmlərin Rəbb-i olan Allah'a həmdolsun deyiləcəkdir. Onlara önlərindən və arxalarından yalnız Allah'a ibadət edin deyə əmr edən elçilər gəlmişdi. Onlar isə Əgər Rəbbimiz istəsəydi, mələklər endirərdi. Biz sizinlə göndərilənlərə inanmırıq demişdilər. Həqiqətən də Rəbbimiz Allahdır deyib, sonra düz yol tutan kəslərə mələklər nazil olub deyillər. Qorxmayın və kədərlənməyin. Sizə vəd olunan cənnətlə sevinin. Sanki göylərin bir-birinin üstündən çatlıyıb yarılmasına az qalır. Mələklər də Rəbbinə həmdilə təriflər deyir və yerdəkilər üçün bağışlanma diləyirlər. Həqiqətən Allah bağışlayandır, rəhimlidir. Onlar mərhəmətli Allahın qulları olan mələkləri qız hesab etdilər. Məğer onlar mələklərin yaradılışının şahidi olublar. Onların bu şahidliyi yazılacaq və buna görə cavab verməli olacaqlar. Nə üçün ona qızıl bilərziklər taxılmayıb və onunla birlikdə bir-birinin ardınca mələklər gəlməyib? Əgər istəsəydik, yer üzündə ikinizdən sizi əvəz edəcək mələklər yaradardı. Bəs mələklər onların üzlərinə və arxalarına vura-vura canlarını alanda halları necə olacaq? Göylərdə neçə-neçə mələklər vardır ki, onların şəfaayəti Allahın istədiyi və özünün razı qaldığı kimsələrdən başqa heç kəsə heç bir fayda verməz. Axirətə inanmayanlar həqiqətən də mələklərə qadın adları verirlər. Əgər ikiniz də Allah'a tövbə etsəniz, yaxşı olar. Çünki hər ikinizin qalbi günaha meyl etmişdir. Əgər peyğəmbərə qarşı bir-birinizə dəstək versəniz, bilin ki Allah Cəbrail və əməli salih möminlər onun dostu və yardımçısıdır. Bunlardan başqa Mələklər də onun yardımçılarıdır. Ey iman gətirənlər! Özünüzü və ailənizi yanacağı insanlar və daşlar olan oddan qoruyun. Onun başı üstündə Allahın onlara verdiyi əmrlərə heç vaxt asi olmayan, özlərinə buyurulanları yerinə yetirən amansız və güclü mələklər vardır. Mələklər isə onun ətrafında olacaqlar. O gün sənin Rəbbinin ərşini 8 mələk daşıyacaqdır. Mələklər və ruh ona doğru sayı 50 minlə bərabər bir gün ərzində qalxırlar. Onun üzərində 19 gözdətçi mələk vardır. Biz cəhənnəm gözdətkilərini yalnız mələklərdən etdik və onların sayını 19 etdik ki, bu kəfirlər üçün ancaq bir sınaq olsun. Özlərinə kitab verilənlər yəqinlik hasil etsinlər. İman gətirənlərin imanı artsın. Kitab verilənlər və möminlər haqqa şübhə etməsinlər. Və qəlblərində xəstəlik olanlar və kəfirlər Allah bu məsəllə nə demək istəyir desinlər. Allah istədiyi kimsəni belə azdırır. İstədiyini də doğru yola yönəldir. Sənin Rəbbinin qoşunları barədə yalnız özü bilir. Bu bəşəriyyət üçün ancaq bir xatırlatmadır. Çox möhtərm əməllərinizi yazan nəzarətçilər. Onlar Sizin nə etdiklərinizi bilirlər. Elə bir kimsə yoxdur ki, onun üzərində gözdətçi olmasın. Sənin Rəbbin və səf-səf düzülmüş mələklər gələcək. O gecə Rəbbinin izni ilə mələklər və ruh hər işə görə yerə enərlər.